COVID-19 infeksiyası mutasiyaya uğramakta devam edir. Artık virüsün ilk günlerdeki variantı dəfələrlə mutasiya edib. Britanya ve Hindistan kimi farklı ştamlardan sonra Delta ştamı daha da büyük həyəcan doğurdu. Gazetaz News Medical saytına istinadən haber verir ki, yeni ştamların əsas xüsusiyyəti onların yaşlı şəxslərdə ölüm riskini daha da artırmasıdır. Ən son aşkarlanan ştam isə Yota ştamıdır. Araştırmalar ötən ilin 5 ayı ərzində ABŞ'ın New York tibb müəssisələrində əldə edilən məlumatlar əsasında aparılıb. Aydın olub ki, koronavirusun Yota ştamı digər variantlarla müqayisədə 15-20% daha sürətli ötürülür. Qeyd edək ki, Yota ilk olaraq 2020-ci ilin noyabr ayında New York'da aşkar edilib. Daha sonra B1-526 ştamına dünyanın 27 ölkəsində rast gəlinib. Ermənistan tərəfi məqsədyönlü şəkildə vəziyyətin gərginləşdirilməsi üçün təxribatları əl atır. Bu barədə qazetaza Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Stat. Bütün bunlar Ermənistanın yeni Müdafiə Naziri Arşak Karapetyanın Ermənistan ordusuna bütün vasitələrdən istifadə edərək güc tətbiq etmək barədə verdiyi məsuliyyətsiz və təhrikçi əmrinin fonunda baş verir. Xatırlatmaq istərdik ki, Ermənistanın sabiq müdafiə naziri David Tanayan da yeni müharibələr, yeni ərazilər adlandırdığı təxribatçı hərbi doktrina ilə çıxış etmişdi. Onun rüsvayçı aqibəti hər kəsə məlumdur. Azərbaycan ordusu tərəfindən bütün adekvat tədbirlərin görülməsi təmin olunacaqdır. Rusiya Federasiyası sülh məramlı qüvvələri üç tərəfli bəyanat müddəalarına uyğun olaraq müvəqqəti dislokasiya olunduqları Azərbaycan ərazilərində Ermənistan silahlı qüvvələrinin yerləşdirilməsi hallarına son qoymalıdır, deyə nazirlikdən bildirilib. Rusiya Liberal Demokrat Partiyasının rəhbəri Vladimir Jirinovski Azərbaycanın keçmiş diplomatı İsfəndiyar Vahabzadəni məhkəməyə verməyə hazırlaşır. Qazetaz RIA Novosti istinadlı xəbər verir ki, buna səbəb Vahabzadənin Jirinovskiyə etdiyi video müraciətdir. Belə ki, İsfəndiyar Vahabzadə vaxtaşırı Azərbaycan xalqına qarşı təhqir edici çıxışlar edən Jirinovskiyə müraciət edərək onu və rusları təhqir edib. Stat. Valodya, qulaq as, pili donuz, qoca uzun qulaq, nə vaxtsa bizi qoyun adlandırmışdın və bilmirəm niyə bu barədə hər kəs susmuşdu. Donuz kimi iyi verirsən, millətiniz də iyi verir. Mən sizin üçün İranda işləmişəm. Rus donuzlarının nə etdiyini bilirəm. Boş-boş işlərlə məşğuldurlar. İyi verirlər. Qoxunuz artıq bütün dünyaya yayılır. Nəfəs almaq mümkün deyil. Statın sonu. Rusiya Liberal Demokrat Partiyasının rəhbəri isə öz növbəsində bunu cəzasız qoymayacağını qeyd edib. Stat. Azərbaycan Respublikasının rəhbərinə cinayət işinin başlanması tələbi ilə sərt bir məktub göndərəcəyik. Bu təhqir dəhşətlidir. Bu orta əsrlər səviyyəsindədir, deyə Jirinovski qeyd edib. Xatırladaq ki, İsfəndiyar Vahabzadə filologiya elmləri doktoru, professor, diplomat və Moldova Respublikası Elmlər Akademiyasının həqiqi üzvüdür. O, 1997-1999-cu illərdə Pakistan İslam Respublikasında Azərbaycan Respublikasının fövqəladə və səlahiyyətli səfiri, 1999-2002-ci illərdə Azərbaycan Respublikasının BMT-nin Cenevrə şəhərindəki bölməsində və digər beynəlxalq təşkilatlarda yanında daimi nümayəndəsi, 2005-2011-ci illərdə Azərbaycan Respublikasının Moldova Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri, 2011-2017-ci illərdə Azərbaycan Respublikasının Belarus Respublikası fövqəladə və səlahiyyətli səfiri vəzifəsində çalışıb. Azərbaycan şairi Bəxtiyar Vahabzadənin oğludur.